Salam əziz şagirdlər. Bu gün 2023-cü il dimdən demək ingilis dili üzrə KESF nam testinə baxacağıq və qeyd edim ki, videonun əvvəlindən əgər videonu bəyənsəz, like etməyi, kanala abunə olmağı, şərhlər bölməsində öz fikirlərinizi bildirməyi və videodan daha çox insanın yararlanması üçün videonu paylaşmağı unutmayın. Yaxşı, baxaq indi testlərimizə. Bir saniyə gözləyin. Aha. Yaxşı. Başlayaq. Pardon, birinci testimiz haradaydı bizim? Burada. Demək, birinci testdə bizdən nə istəyir? Deyir ki, ismi Yelçan tabi. Necə? Bir dəqiqə gözləyin. Bunun həcmini kiçildim. Gələniniz mi? Rahat yaza bilək. Tamam. Böyük quş sözü təkdədir. Tək isimlərin yəlçalı, canlı tək isimlərin yəlçalı apostrof eslədir. Ona görə bir düzdür. Women köçündən dəyişən isimdir. Əsla S qəbul etməz. Köçündən dəyişən isimlər ona görə iki səhvdir. B, Y və C variantları səhvdir. Daha sonra növbəti child köçündən dəyişən isimdir. S qəbul etməz. Onda üstə səhvdir. Cavab olur A variantı. Men köçündən dəyişir apostrof es verib. Workers cəmdə də apostrof verib. Okey, problem yoxdur. Cəm isimlərin yəli çalı bilirik ki, apostrofla düzəlir. Tək isimlərin yəli çalı isə apostrof S-lə düzəlir. İkinci sualımıza baxaq. Men, children, policemen, baxın, men-menə çevrilib. Bunlar köçündən dəyişən isimdir və köçündən dəyişənlər S qəbul etmir. Ship, təkdə və cəmdə eyni olan isimdə S qəbul etmir. Cavab olur B variantı. Təkdə və cəmdə eyni olan isimlər yalnız apostrof S-lə düzəlir. Çünki onlar cəmlənərkən S şəkilçisi qəbul etmir. Daha sonra üçüncü sualımıza baxırıq. Ship qoyun sözü təşrif edəcəmdə eyni olan isimdə S qəbul etməz. Men köçündən dəyişəndə əsla S qəbul etməz. Yəni 3 və 4-ü çıxsaq variantlardan 3 və 4-ü çıxdıq. Cavab qalır A variantı. Women köçündən dəyişib deyə apostrof S. Children köçündən dəyişib apostrof S. Sportmen köçündən dəyişib apostrof S. Qadınların paltarları, uşaqların otağı, idmançıların paltarları. Okey, dördüncü sualımızda. Apostrof S-dən sonra veri gələrsə, bu yəlçal deyil, net bilin, yəni bu qədər sadə. Apostrof S-dən sonra preposition gələrsə, yəlçal deyil, about sözündür bilirik ki. Let apostrof S, let us-dır, yəlçal deyil. Apostrof S-dən sonra got gələrsə, yəlçal deyil, bu has got-dur. Bir şey də qeyd edim ki, əgər bir cümlədə iki dənə apostrof S varsa, hər ikisinə diqqət etməlisiniz. Yəni, hər ikisinə baxmalısınız. Biri yəlçal deyilsə, o demək deyil cümlə səhvdir. Yəni, ikincisi yəlçal ola bilər. Amma Y variantı düzdür. Cümləmin, deməli, xəbər var, right yazmaq feyli. Apostrof S-dən sonra date, tarix ismi gəlib, yəlçal düzdür. Bu, yeni yazılan testlərdən. Right today's date on the board. Deyil löfəyə bu günün tarixini yaz. Okey. 5-də children köçündən dəyişir apostrof S. Verilibdir, düzdür. 5, 5 deməkdir. İsmin qarşısına birdən böyük sayı olursa, o isim cəmlənməlidir. Date həştədə olmaz. 2 week yenə cəmlənməlidir, çünki 2, 2 deməkdir. My parents cəmdə D apostrof veribdir. OK, 1, 4 cavab olur B variantı. 6-cı sualımızda this-dən sonra tək isim gələr, that-dən sonra tək isim gələr. Amma righteous cəmdədir. 1 səhvdir, amma 2 düzdür, mən təkdədir. Soyadın qarşısında D artikli varsa, o cəmlənir, apostrofla düzəlir, yəni 3 düzdür. Amma children S qəbul etməz, köçündən dəyişənlər S qəbul etmir, çünki 2, 3 cavab olur D variantı. 7-ci sualımızda women köçündən dəyişir deyə S qəbul etməz. Biri rahat şəkildə çıxın, bir də üçü rahat şəkildə çıxın. Children köçündən dəyişir, S qəbul etməz. Qalanları isə düzgün variantımızdır. 2, 4. 2 niyə düzdür ona baxaq? Cümlədə xəbər axtarmaz. Baxın, yəlçalın testini cümlə şəklində yazasınızsa, əsas dediyim qaydalar xaricində cümlənin xəbərinə baxmalısınız birinci. Baxın, will be, burada had to, cümlənin xəbəri var. Daha sonra apostrof S veribdir və isim gəlməyib. Çünki ad sözünün üstünlə işləndiyi zaman apostrof S-dən sonra isim gəlməsində yəlçal düzdür. Çünki burada cildə mənasını ifadə edir. They will be a surprise party at John's. John cildə, yəni John'un evindən söhbət gedir. John cildə sürpriz parti olacaq. Dörddə isə policeman cəmdədir, köçdən dəyişir deyə apostrof S verib. Questions, suallar ismi gəlib, təbii ki, yəlçalın düzdür. Yəni 2-4, həqiqətən D variantı, düzgün variantımız imiş. Daha sonra 8-ci sualımıza baxırıq. Cümlədə müstəqil xəbər var. Is, apostrof S-dən sonra rest istirahat ismi gəlib, yəlçal düzdür.
A. İçində cümlədə xəbər yoxdur. Apostrof S-dən sonra nə gəlirsə gəlsin, yəlçi olmaz. Çünki cümlənin xəbəri yoxdursa, %100 o apostrof S cümlənin xəbəri olacaq. Stayed qalmaq feili cümlənin xəbəri. Soyadın qarşısında D artıklı var deyə cəmlənib, yəlçi apostrofla düzəlib. Özündən sonra isim cəməsi də düzdür. Çünki at sözünüzü var, baxın. We stayed at the Browns yesterday. Biz dünən Brownlar ailəsi cildə qaldıq. Gördünüz, cildə. Dörddə cümlədə xəbər yoxdur. Participle to formasına feil gəlib. Yəni, qaydası feillərin üçüncü forması. Artıq bu yəl çalı olmaz. Beşdə isə cümlədə xəbər var was. Apostrof S-dən sonra bike velosiped ismi gəlib. Yəl çalı düzdür. Okay. 1, 3, 5. Yəni D variantı. 9-cu sualımızda. Apostrof S-dən sonra ID-li feil gəlib. Cümlənin xəbəri də yoxdur. Yəni, yəl çalı deyil bu hansıdır. İçində cümlənin xəbəri var was. Soyadın qarşısında D artıklı vardı deyə o cəmlənib, yəlçal apostrofla düzəlib, old photo ismi cəmlənib, yəlçal düzdür, Smithlər ailəsinin köhnə şəkli yatağın üstündə yerləşdirildi. Okay, then. Üçdə cümlənin xəbəri var, had. At sözünüsü var deyə apostrof S-dən sonra isim cəmlisi yəlçal düzdür. I had a good time at my friends on Sunday. Deyir ki, mən dostum cildə bazar günü yaxşı vaxt keçirdim. Apostrof S-dən sonra artikel gələrsə bu yəl çal deyil. 5-də cümlənin xəbəri var. Are. Apostrof S-dən sonra wonders. Möcüzələr ismi gəlib yəl çalım. Düzdür. Kompüterlər müasir dünyanın möcüzələrindən biridir. 3, 5 var idi. 2 var idi. Bir də A variantı. 10-cu sualımızda cümlənin xəbəri yoxdur. Apostrof S-dən sonra spent. P2 formasında feil gəlib. Bu həzli yəl çal deyil. B-də cümlənin xəbəri var, surprise, təəccübləndirmə feiliyə. Apostrof S-dən sonra answer cavab ismi gəlib, yəlçal düzdür. C-də cümlənin xəbəri yoxdur, one page formasına feil gəlib, yəlçal deyil. D-də cümlənin xəbəri yoxdur, ing-li feil gəlib, bu izdir, yəlçal deyil. It apostrof S, it izdir, yəlçal deyil. Bu ing-li feillə bağlı bir şey deyəcəm. Əgər cümlədə xəbər vardırsa, bu zaman ing-li feil yəlçal olmuş olur. Çünki orada serund olmuş olur. Amma yox, əgər cümlədə xəbər yoxdursa, bu zaman apostrof S-dən sonra gələn ing-li feil əsla yəlçal ola bilməz. O, present continuous və yaxud da elə present continuous ola bilər, bəli. Yəni, davam edici zaman düzəltmiş olur. 11-ci sualımıza baxaq. Apostrof S-dən sonra vericələr isə yəlçal deyil demişik. It apostrof S yəlçal deyil, it isdir. Çünki it onsuz da isim deyil, necə yəlçal olsun. D variantı cümlədə xəbər yoxdur, ing-li feil cəhəb bu izdir. Apostrof S-dən sonra got gəlib, bu has got-u yəlçal deyil, B düzdür, cümlənin xəbəri var, have. Apostrof S-dən sonra newspaper qəzet ismi gəlib, yəlçal düzdür. Çalışıdan biraz təhsil izah edim ki, bütün hamısını çatdıra bilir. 12-ci sualınıza baxaq. Cümlənin xəbəri var, was. Apostrof S-dən sonra answer cavab ismi gəlib, yəlçal düzdür. Okay, failed, hiss etmə feil cümlənin xəbəri. Apostrof S-dən sonra holiday tətil ismi gəlib, yəlçal düzdür. Üstdə nə apostrof S var, nə apostrof var, nə də of var, yəlçal deyil. Dörddə cümlədə xəbər yoxdur, ing-li feil cəlb, yəlçal deyil. 1-2 cavab olur A. 13-cü sualımızda apostrof S-dən sonra artikel gələrsə yəlçal deyil. Apostrof S-dən sonra fond of gələrsə to be fond of-dur, yəlçal deyil. Apostrof S-dən sonra got gələrsə has got-dur, yəlçal deyil. Apostrof S-dən sonra ing-li feil cəlbdir və cümlədə xəbər yoxdur, bunların heç biri yəlçal deyil. Amma Y variantı düz cümlənin xəbəri var, was. Apostrof S-dən sonra speech, nitq ismi gəlib, yəlçal düzdür. Then, Oxton köçündən dəyişən isimdə, köçündən dəyişənlər S qəbul etməz. Ship qoyun sözü, təşdə və cəmdə eyni olan isimdə S qəbul etməz. Amma üst düzdür, DMR sözü, təşdə də cəmdə də apostrof S edəcək. Elephant cəmdə də apostrof S verib. Children cəmdə də köçündən dəyişir də apostrof S verib. Okay. Yəni, üst 4, 5 cavab olur. Y, 15-də. Mən köçündən dəyişir, S qəbul etməz. Giz qazlar sözü köçündən dəyişir, S qəbul etməz. Onda 1 ilə 3-ü çıxacam deməkdir. Çıxsaq, cavab qalır 2, 4, 5. Köçdən dəyişir deyə apostrof S verib, cəmdə deyə apostrof verib, köçdən dəyişir deyə apostrof S. Okay. 16-cı sualımıza baxaq. Haradadır? Burada. Sportman köçündən dəyişir, S qəbul etməz. Ona görə 1-i çıxacaq. Daha sonra 2 düzdür, children köçündən dəyişir, apostrof S verib. Soyadın qarşısında D artıqlı olarsa, cəmlənir, yəlçal apostrofla cəlir, amma cəmlənməyib deyə səhvdir. 2 months, ismin qarşısında birdən böyük say varsa, isim cəmlənir, cəmlənib, apostrof verib, düzdür. F-dən sonra cəm isim gəlir, week həftə sözü təkcədə deyə səhvdir. Cəmlənməliydi, yəni 2-4 cavabımız olmuş olur A variantı 17-də. Soyadın qarşısında D artıqlı varsa, cəmlənir, cəmlənməyib deyə səhvdir. Children köçdən dəyişir, cəmlənməz 2 səhvdir.
Days ismin qarşısında birdən böyük sayı varsa isim cəmlənər. Sportman çöşdən dəyişib deyə apostrofes verib. FU-dən sonra cəm isim gələr, amma year təkdədir. 3-4 cavabdır. 18-ci sualın cavabını siz variantlarda şərhlər bölməsində qeyd edərsiniz. Mən də düzgün olub olmadığına dair rəy bildirəcəm. 19-a baxaq. Okey, 2 dənə apostrofes var. Birincidə it apostrofes it is yel çal deyil. İkincidə 5 minutes. 5-5 deməkdir. İsmin qarşısında birdən böyük sayı varsa isim cəmlənər. Cəmlənməyib deyilsə də 1 çıxır. 2-də cümlənin xəbəri var. Are apostrofesdən sonra children uşaqlar sözü cavabdır. Yadda saxlayın. Soyadın qarşısında Mr., Mrs., Aunt, Uncle, Doctor, Captain tipli sözlər varsa apostrofesindən üzər. Çünki tək bir insana aid olur. Yəni 2 düz. Soyadın qarşısında de artıqlı varsa o cəmlənməlidir. Tamam, üstdə birinci tərəf cəmlənib. Amma ikinci tərəfi cəmlənməyib. Baxa, the fourth da cəmlənməliydi. Çünki bu da soyaddır. 3 səhvdir. 4-də these-dən sonra cəm isim gəlir. Women cəmdə apostrofesindən cəlib. Çünki köçündən dəyişən isimdir. Qəbələ yer bildirən isimlər coğrafi məkanlar apostrofesindən cəlir. Yəni heç bir problem yoxdur. Found tapmaqda cümlənin xəbəri. Okey, 2, 4, 5 cavab olur D variantı. 20-ci sualımızda. Soyadın qarşısında D artıqlı varsa o cəmlənir. Cəmlənməyib deyə səhvdir. Nice or ifadələrində apostrofesdən sonra isim cəmləsi de yel çal düzdür. Bunu belə yadda saxlayın. I or ifadəsinə də daxildir. Deyir çanta nə Tomundur, nə Mary'nin. Cümlənin xəbəri var. Had apostrofesdən sonra isim cəmləsi de yel çal düzdür. Çünki ətlə işlənib. We had lunch at Ann's. Biz Angel'də gələn altı etdik. Children çöşündən dəyişir. Risk qəbul etməz. Bahçe, qəssab dükkanı, qəssab xana, artıq ona nə deyiriksə. Apostrofesindən sonra isim cəmləsi də yəlçən düz olan sözlərdəndir. Bunu da əzbərləməlisiniz uşaqlar, başqa şansınız yoxdur. Hansı ki, place, shop sözlərini aradan qaldırdılar. Bahçe, dentist, florist, bakery, grocer, green grocer tipli sözlərimiz var ki, apostrofesindən sonra isim cəmləsi də yəlçən düzdür. Cümlənin xəbəri də bu arada bold almaq belli idi. 2, 3, 5 cavab olur. Y variantı. Cümlələri tərcümə etmirəm ki, çox vaxtımız getməsin. Yəni, testlər çoxdur. Maksimum dərəcədə tez bitirək. Children köçündən dəyişir, eski qəbul etməz. Bunu belə çıxasız. Soyadın qarşısında D artıqlı varsa, o cəmlənməlidir. Cəmlənməyib deyə səhvdir. Mr. Mrs. olanda apostrofes olurdu. 2 düzdür. David tək adamın özüdür. Ona görə apostrofes. My uncle apostrofes olacaq. Təbii ki, çünki təkdədir. 2, 4, 5 cavab Y. 22-ci sualımıza baxırıq. Women köçündən dəyişir. Əsla is qəbul etməz. Biri çıxırsız. Mrs. vardı. Apostrofes olmalıdır. 2 düzdür. Soyadın qarşısında D artıqlı varsa cəmlənir. Cəmlənməyib deyə səhvdir. Hairdress apostrofesdən sonra isim cəmləsi də yəlcə düz olan sözlərdəndir. Əzbərliyə dəviz isə 2-4 cavab olur. D variantı. 23-cü sualımıza baxırıq. Soyadın qarşısında D artıqlı varsa o cəmlənir. Yəlcə apostrofla cəlir. Cümləmdə xəbəri var. Həz. Okey, bir düz. 2-də at her aunt, at var deyə apostrofesdən sonra isim cəmləsi də yəlçal düzdür. O, xalası cildə qalır. İzdə cümlənin xəbəri. Qot gəlibdir, həz qotdur, yəlçal deyil. 4-də cümlənin xəbəri yoxdur, ayıncili feil gəlib, bu izdə yəlçal deyil. Yəni, 1-2 cavab D. 24-cü sualda D artıqlı var, cərək cəmlənər deyə, yəni D blacks cəmlənməyib deyə səhvdir. Okey, children köçündən dəyişir, s qəbul etməz, apostrofes olmalıydı. Men, women köçündən dəyişir, apostrofes verib hər içində, performances cəmdə, vercəm xəbər. Ya da saxlayın, apostrofes əndlə bağlanan hər iki ismi artırıldığı zaman isim cəmdə, xəbər cəmdə olmalıdır. Amma yox, salmin isim gətirsək, yəni performance yerinə salmin isim olsaydı, bu zaman təkdə veriləcək, təbii ki, xəbər də təkdə olacaqdı. Burada da apostrofes hər ikisini artırıb, isim cəm, xəbər cəmdə olmalıdır, 400-dür. 3-4, buna aid ikinci bir qeyd deyim, yadda saxlayın. Əgər insanların peşə ixtisaslarından, şəxsi əşyalarından və bədən üzvlərindən söhbət edərsə, 100% hər iki ismi apostrofes artırılıb, ismi cəmdə, xəbəri cəmdə verməliyik. Çünki məntiqlə fikirləşəndə, məsələn, mənim gözüm, mənim saçım bir başqasına deyil, tək mənə aid olan bir şeydir. Və yaxud da mənim ixtisasım sırf mənimkidir, bir başqasına aid ola bilməz. Ona görə hər ikisinə ayrı-ayrı apostrofes artırıb cəmdə verməliyik. Okey. Bu içi demək ismin qarşısında birdən böyük sayı var deyə cəmlənib, apostrof verib. Okey, bir düzdür. Soyadın qarşısında D artıqlı var, gərək cəmlənərdir, 2 səhvdir. Children köçündən dəyişir, S artırılanmaz, 3 səhvdir. Student cəmdə də apostrof veribdir. Ship də təkcə cəmdə eyni olanda apostrof S verib. Okey, 1, 4 və 5 D variantı. 26-da soyadın qarşısında D artıqlı var, gərək cəmlənərdir, 1 səhvdir. 3 days, okey, ismin qarşısında birdən böyük sayı var deyə o cəmlənib, apostrof verib.
Bu mənim çöçündən dəyişir, res qəbul etməz. Teacher zəmdə apostrofes verib. DMR o sözü təşdə zəmdə eyni olan isimdə ona görə apostrofes verib. Okey, 1, 2, 4, 5. A variantı. 27-də emans təşdə apostrofes verib. 1 düzdür. 5, 5 deməkdir. Qarşısında birdən böyük sayı olan isim cəmlənir. Cəmlənməyib səhvdir. Amma burada baxın, eyni şey verib cəmləyib. Üst düzdür. Cəm ismin qarşısında eyni artıqlı işlənməz. Ağır cəmdədir. Fortnite təşdədir. Silent təşdə eyni artıqlı işlənir. 1, 3, 5. Cavab C. 28-də 7 days. 7, 7 deməkdir. Birdən böyük sayı olan da isim cəmlənir. 1 düzdür. A week təşdə D apostrofes verib. Fortnite cəmdə eyni artıqlı işlənmir cəm isim. 2 months cəmdə olmalıdır. Çünki ismin qarşısında birdən böyük sayı varsa o cəmlənir. A year təşdə D apostrofes verib. Yəni 1, 2, 5. Cavab olur B variantı. Sonra. Okey, 29. 29-cu sualımızda satisfied məmnun etmə fe'li cəb. Özündən sonra, pardon, cümlənin xəbəridir. Apostrofesdən sonra decision qərar ismi cəb. Yəl çal düzdür. Apostrofesdən sonra artikel gələrsə bu yəl çal deyil demişik. Apostrofesdən sonra idili fe'li cəb cümlədə xəbər yoxdur. Bu yəl çal deyil. Apostrof cümlənin xəbəri var has. Apostrofesdən sonra English, ingilis dili ismi cəb. Yəl çal düzdür. Burada iki dənə apostrofes var. Birincidə PH formasına fe'li gəlib. Bu hazdır, yəni cümlənin xəbəridir. İkinci tərəfdə isə skin dəri ismi gəlib, yəl çal düzdür artıq burada. The sun burnt the girl's skin. Günəş qızın dərisini yandırıb, yəni bunu demək istəyir. 1, 4, 5 cavab olur. B variantı. Yadda saxlayın, apostrofesdən sonra zaman zərfi gəlirsə, yəl çal deyil. Always həmişə zaman zərfidir. Surprise təcrübləndirmə feili cümləmin xəbəri. Apostrofesdən sonra behavior davranış ismi gəlib, yəl çal düzdür. Cümlənin xəbəri has, apostrofesdən sonra temperature, temperatur ismi cəlb, yəl çal, düzdür. İki dənə apostrofes var. Birincidən sonra idili fe'li cəlb, bu hazdır cümlənin xəbəri. İkincidə life, həyat ismi cəlb, yəl çal, düzdür. The soldier saved the child's life. Deyir ki, əsgər uşağın həyatını xilas etdi. Beşdə isə cümlədə xəbər yoxdur. Told, peyçi formasına fe'li cəlb, bu hazdır, yəl çal, deyil. 2, 3, 4, cavab olur, D variantı. 31-ci sualımızda this year təşdə D apostrofes verib, düzdür. Instructor, təşdə D apostrofes. That-dən sonra cəm isim gəlməz. Cəm isim gəlməz, bax, tək isim olmalıdır. Üç səhv. Apostrofes hər iki ismi artıranda isim cəmdə olurdu. Achievement cəmdə, okey. Apostrofesdən sonra musical movie, tamam, təşdə D apostrofes veribdir. These-dən sonra cəm isim gələr, amma yerin sözü təşdə götürmürük. 1, 2, 4, 5. Y variantı. Okey, 32. Cümlədə xəbər yoxdur. Aynıcəli idili fe'li cəlb. Bu həzdir, yəl çal deyil. Cümlənin xəbəri is. Apostrofesdən sonra answer cavab ismi cəlb. Yəl çal düzdür. Apostrofesdən sonra eager to gələrsə, bu to be eager to ifadəsidir. Yəl çal deyil. Left, peyçi formasına fe'li cəlb. Bu həzdir, yəl çal deyil. Both, peyçi formasına fe'li cəlb. Bu həzdir, yəl çal deyil. Çöçdən dəyişibdir. Apostrofes olmalıydı. Apostrofdan cəməz çöçdən dəyişənlər. Şeirlər, Nizami Gəncəvinin ayrı şeirləri var, Byronun ayrı şeirləri, yəni hər ikisinə apostrofes artırmalıydı. Birinci, axırıncıya artırıb deyə səhvdir. Actress, double S-lə bitənlər təşdid olduğu üçün apostrofeslə düzəldib düzdür. Officer cəmdə də apostrof verib düzdür. Child uşaq sözü köşündən dəyişir deyə apostrofes verib, bu da düzdür. 3, 4, 5, C variantı. 34-də these-dən sonra cəm isim gələr. Women cəmdədir, amma köşkdən dəyişir deyə apostrof yox, apostrofes olmalıdır. Children köşkdən dəyişir, apostrofes. Eyes gözlər dedik, bədən üzvümüzdən söhbət gedərsə, hər iki isim apostrofes artırmalıdır. Amma biri axırıncı artırıb deyə səhvdir. Drivers cəmdə də apostrof verib düzdür. Hostess double S-lə bitir, apostrofes olur, çünki təşdir. 2, 4, 5 cavab olur, C variantı. 35-də apostrofes sonuncu artırılıb isim təşdə. Are burada you-a aiddir bu arada. Are you invited to Bill and Jane's wedding? Sən Bill və Jane'in toyuna dəvət edilmirsənmi? Burada bu demək ki, toy eyni anda həm Bill-ə, həm də Jane-ə aiddir. Yəni Bill ilə Jane evlənirlər qısaca. Soyadın qarşısında D artikl varsa o cəmlənir. Cəmlənməyib səhvdir. If you-dən sonra cəm isim gələr, day təşdə D səhvdir. If you-dən sonra cəm isim gələr, weeks cəmdədir 400-dür. Yəni 1 4 cavab olur. Y variantı. Sonra 36-cı sualımızda an hour təşdə D apostrofes verib düzdür. Bir təşdə D apostrofes verib. Several-dan sonra cəm isim gələr. Minutes cəmdə də apostrof verib düzdür. Several-dan sonra cəm isim gələr. Week təşdə D deyilsək. 1, 2, 3 cavab olur. Y variantı. 37-ci sualda these-dən sonra cəm isim gələr. Composer cəmdə apostrofla yəl çalınacaq. Bir düzdür.
List'ten sonra seçdim cələ inventor cəmdə ona görə iki cəhddir. Those'dan sonra cəm, people cəmdə. Həmişə cəm isim olduğu üçün apostrofesinə yəl çalacaq üst-üzdür. 4-də main kökündən dəyişir deyə yalnız apostrofes olur. 5-də those'dan sonra cəm isim gələr, amma doqda təşdədir deyə götürmür. 1, 3, 4 cavab olur D variantı. 38. Okey, cümlənin xəbəri var R. Apostrofesdən sonra interest, maraqlar ismi cəhb yəl çal, düzdür. Cümlənin xəbəri var will. Amma main kökündən dəyişir, əsla əsli qəbul etməsi 2 səhvdir. 3-də demək, cümlədə xəbərim var is. Apostrofesdən sonra word, böz, dünyada doğum, belə deyək, ortalamasını demək istəyir. Yəni, yəl çal, düzdür. İki dənə apostrofesi var. Birinci apostrofesi heç boş verin. Bax, ikincidə soyadın qarşısında D artıqlı varsa, o cəmlənər, cəmlənməyib. Əgər belə bir səhvlik veribsə, artıq o cümlə. Cümlə səhvsə, yəl çalında düz ola bilmə ihtimalı yoxdur. Yadda saxlayın. Belə bir səhvlik başqa bir şeydir. Məsələn, cümlədə yazar it apostrof s. Bu yəl çal deyil. Amma səhv də deyil də. Yəni, sadəcə yəl çal deyil. Amma belə bir şey verirsə, soyadın qarşısında D artıqını işlədirsə və cəmləndirməyibsə, artıq bu səhvdir. Yəni, yəl çal olub olmamasına əhəmiyyət yoxdur, səhvdir. Ona görə cümlə də səhv olmuş olur. Ümidvaram ki, bu hissə aydın olarsa. Cavab olur B variantı. 39-cu sualımıza baxaq. Cümlənin xəbəri can. Student cəmdə apostrof verib. Union, birlik ismi cəhb. Yəl çal, düz, bir düz. İçidə women kökündən dəyişir, S qəbul etməz. Üstdə tomorrow, today, yesterday. Bunlar yalnız apostrof esindən üzərdir, üst düzdür. 4-də cümlədə apostrof esindən sonra particle to formasına fail gəlib. Cümlənin də xəbəri yoxdur. Ona görə bu yəl çal deyil. Yəni, bir üst cavab olur. Y variantı. 40. D artıqlı var deyə soyad cəmlənib. Yəni, bir düzdür. D artıqlı onda cəmlənirdi. İçidə cəmlənməyib deyə səhvdə. Üstdə child s qəbul etməsi kökündən dəyişir. Çünki 4-də children kökündən dəyişib deyə apostrof s verib. Yəni, 1-4 cavab olur. C variantı. 41. Cümlədə xəbər yoxdur. Ayıncili fail gəlb. Bu izli yəl çal deyil. D variantında da yenə ayıncili fail yəl çal deyil. Və ya apostrof s verizdi yəl çal deyil. Apostrof s-dən sonra got has got deyil yəl çal deyil. Amma B düzdür. Cümlənin xəbəri is. Apostrof s-dən sonra hobby. Hobby ismi gəlb. Yəl çal düzdür. 42-ci sualımıza baxırıq. Apostrof s-dən sonra bin gələrsə has been deyil yəl çal deyil. Burada ayıncili fail gəlb. Cümlədə xəbər yoxdur. Yəl çal deyil. Cümlənin xəbəri var have, apostrof s-dən sonra relatives, qohumlar ismi cəhb, yəl çal, düzdür. 4-də cümlənin xəbəri met, apostrof s-dən sonra friend, dost ismi cəhb, yəl çal, düzdür. Üst 4, cavab olur A variantı. Okey, 43-cü sualımızda. Cümlənin xəbəri var am. At sözünün suvarda apostrof s-dən sonra isim cəmisdir. Yəl çal, düzdür, cildə mənasını ifadə edir. I am staying at my uncle's. Əmim cildə qalıram. Apostrof s-dən sonra ayıncili fail gəlib, cümlədə xəbər yoxdur, yəl çal deyil. Got gəlib, has gotdur, yəl çal deyil. Soyadın qarşısında D artıqlı varsa o cəmlənir, yəl çal apostrofla cəmlənir. Arrival gəlib, ismi cəb, surprise, təəccübləndirmə fail isə cümləmi xəbər. Yəni 1-4 cavab olur. C variantı 44-də baxırıq indi. Teacher cəmdə apostrofla cəlb, düzdür. Sportman köşkdən dəyişir deyə apostrof face verib, 2 düzdür. Soyadın qarşısında D artıqlı var, yəni cəmlənərdir, 3 səhvdir. 2 mile yox, 2 miles olmalıdır. Çünki 2 2 deməkdir. İsmin qarşısında birdən böyük sayı varsa, o isim cəmlənir. Cəmlənməyib deyə götürmürük. 1-2 cavab olur. C variantı. 45-də cümlədə xəbər yoxdur. Ayıncili fail gəlib. Yəni, bu izli yəl çal deyil. Apostrof s-dən sonra article gəlib. Baxın, burada E, burada da N article. Article gələrsə yəl çal deyil. Daha sonra D variantı cümlədə xəbər yoxdur. Apostrof s-dən sonra əvəzlik gəlib. Bu yəl çal deyil. C düzdür amma. Cümlənin xəbəri var is, apostrof s-dən sonra report, xəbər ismi cəhb, yəl çal, düzdür. Sonra 46-cı sualımıza baxırıq. Apostrof s-dən sonra article gələrsə, bu yəl çal deyil demişik. Apostrof s-dən sonra ayıncili fail cəhb və cümlədə xəbər yoxdur, bu yəl çal deyil. Apostrof, cümlədə xəbər var is, apostrof s-dən sonra little brother, balaca qardaş, sifət plus isim cəhb, bu yəl çal, düzdür. Steven D, balaca qardaşının 5 yaş var. Y variantı cümlədə xəbər yoxdur və apostrof s-dən sonra əvəzlik gəlir. Bu yəl çal deyil. 47. Cümlənin xəbəri was, apostrof s-dən sonra toy, oyuncaq ismi gəlib, yəl çal düzdür. Apostrof s-dən sonra ayıncili fail gəlibdir. Baxın, 3 variantın üstündə də və cümlədə xəbər yoxdur. Ona görə yəl çal deyil. Y variantı apostrof s-dən sonra qot gəlirsə, bu has qotdur, yəl çal deyil.
Kış təkcizə baxırıq. Apostrof S-dən sonra ing-li fe'l gəlib. A, C və D variantlarında və cümlədə də xəbər yoxdur. Yəni onda bu yel çal deyil deməkdir. Daha sonra apostrof S-dən sonra qot gələrsə bu has got yel çal deyil. B variant düzdür. Cümlədə xəbərim var was. Apostrof S-dən sonra x-dən imtahan ismi cavab yel çal düzdür. The girls x-dən was cancelled. Cancelled yesterday. Deyir ki, dünən qızın imtahanı ləv olundu. Okey, 49-cu sualımıza baxaq. Apostrof S-dən sonra bin gələrsə bu has been-dir. Apostrof S-dən sonra got gələrsə bu has got yel çal deyil. Apostrof S-dən sonra ing-li fe'l gəlib və cümlədə xəbər yoxdur. D variantda olmaz yel çal deyil. Apostrof S-dən sonra very gələrsə bu yel çal deyil. Cavabımız oldu C variant. Cümlənin xəbəri var is. Apostrof S-dən sonra father ata ismi gəlib yel çal düzdür. 50-ci sualım. Məncə videomu burada yekunlaşdıraq. 50-ci sualın cavabını siz şərhlər bölməsində qeyd edərsiniz. Mən də doğru olub olmadığına dair qeyd yazaram, rəy bildirərəm. Və videonu bəyəndinizsə like etməyi, kanala abunə olmalı, şərhlər bölməsində isə öz fikirlərinizi bildirməyi unutmayın. Növbəti hissəsi isə, yəni testin qalan hissəsini part 2-də seçəcəm.